Sen çok dertsiz şunu diye. Ben dönem bakmışam buna. Yani maraksız bir şeydi. Yok da indi kulak as. Bak bunlar parkına gedirlər. Aslında bunlar uşaqlıktan bir yerdədirlər. Kız oğlan söhbətidir. Həmişəki tema. Deməli oğlan kızı sevir. Ama kız bunun dostudur. Ona pis gözlə baxır. Başa düşürsən? Kızı da başqa adama verir. Baxacağıq, narahat olma. Kızı başqa adama verirlər deyən oğlan tələsir. Bilmir ki kızın ağlını fikri nə tərəzdir. Ha fikrim məndə olsun, heç danışıram burada. Pulsuz söhbət eləmsən. Deməli oğlan axırda kinonun axırında öz Ay imkan ver kinoya baxaq da. Ama kız öləcəkdi. Bax sonra demədi demə. Baxıb heç nə demir. Ama kız öləcəkdi. Mary, what about you? For God's sake, Sarah, please, just